Qafqaz müsəlmanlarının ilk Şeyxülislamı haqqında məlumatlara demək olar ki, çox az rast gəlinir. Halbuki gördüyü işlər yenicə Çar Rusiya istilasına uğrayan Azərbaycan, eləcə də Qafqaz müsəlmanları üçün təkcə dini xarakter daşımırdı. Səlyan Darül Müminlər diyarıdır. Çünki buradan çoxlu Şeyxülislamlar çıxıb, buradan çoxlu müjdəhidlər çıxıb. Axund Məhəmməd Əli Səlyanının irsinin tədqiq edilməsi, araşdırılması, öyrənilməsi və bugünkü nəslə çatdırılmasına çox böyük ehtiyac vardır. Salyanda dünyaya göz açan Məhəmməd Əli Hüseynzadə 1790-cı ildə Bağdat Universitetinin İlahiyyat və Tarix fakültələrini bitirib. 1823-cü ildə Zaqafqaziya şeylərinə dini başçılıq etmək üçün Rusiya İmperiyası tərəfindən təsis edilən ilk Şeyxülislam rütbəsinə təyin edilib və bu dini mərkəz Tiflisdə olduğu üçün burada yaşayıb. Uzun illər təkcə Tiflisdə deyil, Şərqi və Qərbi Azərbaycan, Borçalı və Dağıstan əyalətlərində nüfuz sahibinə çevrilir. O dövrdə müsəlmanların hüquqlarını müdafiə eləmək, azərbaycanlıların təbii hüquqlarını müdafiə eləmək, orada ağaların, bəylərin torpaq mülkiyyətini qorumaq və onu müdafiə eləmək məhz elə Qafqaz Şeyxülislamının üzərinə düşürdü bu vəzifə və bu vəzifəni də o çox ədalətlə və çox lazımlı şəkildə həyata keçirdi. Məhəmməd Əli Səlyanının oğlu da 3-cü Şeyxülislamdır və yəni Əhməd Səlyanı o da onun övladıdır və o da Şeyxülislam olub. 39 il demək Məhəmməd Əli Səlyanı və ondan sonra gələn 2-ci Qafqaz Şeyxülislamı Şeyx Əhməd Səlyanı üst-üstə götürdükdə 94 il demək Səlyandan çıxmış bu iki Şeyxülislam Qafqazın Şeyxülislamı vəzifəsində demək çalışmışlar. Onu da qeyd edim ki, bizim Əli bəy Hüseynzadəmiz, yəni böyük yazıçımız, publistik yazıçı və həkim Məhəmməd Əli Səlyanının nəvəsidir. Hazırda dayandığımız bu meçiddə vaxtı ilə Əli bəy Hüseynzadə də burada bu meçiddə namaz qılmış və bu meçiddə olmuşdur. Sonradan bu meçid Sovetlər dövründə, Sovetlər dönəmində bu meçid dağıdılmış, xarabazara çevrilmiş. Həyatı boyu xalqımızın milli maraqlarını müdafiə edən Məhəmməd Əli Hüseynzadə Qafqazdakı Rus canişinliyinin azərbaycanlıların torpaq hüquqlarını əlindən aldığı üçün ciddi etiraz edib və məhz Çar Nikolay xüsusi fərmanla onun etirazını yerinə yetirib. Hətta Şeyx Şamilə qarşı mübarizə aparmaqdan da imtina edib. 1834-cü ildə müsadirə edilən Elizabetpol qəzasında indiki Gəncə şəhərində yerləşən İmamzadə məscidinə məxsus torpaq sahəsi 10 il sonra məhz onun səyi ilə geri qaytarılıb. Şeyxülislam olduğu müddətdə Məhəmməd Əli Hüseynzadənin daim Rus siyasətinə qarşı mübarizə aparmasından qəzəblənən dövlət dairələrinin uzun illik səyi nəticəsində o, 846-cı ildə istefa verir və bu hadisədən 6 il sonra 1852-ci ildə vəfat edir. Bir tədqiqatçı ki, əlbəttə mən məsulam bu vəzifəyə, mənim borcumdur ki, Tiflisə gedib onun oradakı fəaliyyətini tədqiq eləmək, araşdırmaq və onu mətbuatda işıqlandırmaq, hətta lazım gələrsə kitab çap elətdirmək lazımdır və bir müsəlman kimi, bir həmyerli kimi xüsusilə onun məzarını ziyarət eləmək mənim və mənim kimi səlyanlıların və bütün azərbaycanlıların borcudur. Qafqazın ilk Şeyxülislamı Məhəmməd Əli Hüseynzadə Tiflisin müsəlman qəbristanlığında dəfn edilib. Ömrünün sonlarında dünyaya göz açdığı Salyana səfər etmək arzusu reallaşmasa da, bugün Salyan ziyalıları və dindarları onun adını ehtiramla yad edir. Xalqımız üçün gördüyü işləri yüksək dəyərləndirir.